Qatil gülləsinə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. Hər iki bayrağı öz qanlarıyla vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülmləri ilə, min bir böhtanıyla, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə ölümü kamına çəkdi şəhidlər. Onlar susturulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər. Axı el qeyrəti çəkdi şəhidlər. Dözdü hər zillətə, dözdü hər şeyə. Dünyada mənim də haqqım var deyə, kütləni xalq edən müqaviləyə qanıyla qolunu çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyri şəri ilə, torpağın bağrına cəsədləri ilə azadlıq tumunu əkdi şəhidlər.